Herkese salam kızlar, kanalıma hoş geldiniz. Yeni bir vloguma hoş geldiniz. Bugün demək olar ki, bütün günümü mətbəxtdə keçirdim. Evdə heç bir iş görməmişəm. Sadəcə evdə yemək hazırladım, bir də qab yudum. Bugün xəngəl pişirmək istedim. Hansı ki, yadınızdadırsa topluluqda mən paylaşmışdım ki, kızlar, suyumuz kəsilib, qar yağıb. Gecədən fikirləşmişdim ki, sabah durub xəngəl pişirərəm, amma hava o qədər pis oldu, sularımız kəsildi və mən xəngəli pişirə bilmədim. Ona görə də o xəngəl o vaxtda mənim ağlımda idi. Dedim, elə su gəlmişkən, heç bir işim də yoxkən, elə xəngəl pişirim bugünə. Biraz evdə yoldaşım ananas almışdı, onu doğradım, biraz yedim, birazını da qabda, yəni yediyimi yedim. Qalanda qabda saxladım, üzərinə streç çəkdim, qoydum kənara yiyəcəyimiz müddətə qədər. Bugün demək olar ancaq kuxnada olmuşam, yeməli şeylər hazırlamışam da başqa da heç nə. Heç bir iş görüb eləməmişəm, bir də çıxan qablar, bir də xəngənin qabları məni çox yordu qızlar. Bilirsiniz ki, xəngəl evdə xəmir xörəkləri bişəndə qab nə qədər az istifadə etməyə çalışsaq da çox olur. Daha sonra rulet pişirdim. Hansı ki, bir vlogumda demişdim ki, mən bu ruleti sevmirəm. Amma qızlar, neçə müddətdir ki, inanırsınız ki, gün aşırı mən uşa necə vərdiş etmişəmsə, gün aşırı bu ruletdən pişirirəm. Nə vaxta kimi pişirəcəm bilmirəm, amma qurtarır, bişirirəm. Standart 3-4 yumurta, standart belə deyim də, resepti 4 yumurta, 200 ml şəkər, 200 ml un, qabartma tozu, vanil. O demək, yumurta və şəkəri tam yaxşı qarışdırırıq köpənə qədər. Bildiyimiz biskvitdir də, biskvit reseptidir. Bu cür bişiriləndə forması artıq ad olaraq rulet adlanır. Qəşən yumurta və şəkər tam köpəndən sonra üzərinə əlavə edirəm. Unumu az-az əlavə edərək bir də qabartma tozu, vanil. Onlar da altdan yuxarı tam qarışana qədər qarışdırmaq lazımdır qızlar. Daha sonra bişirəcəyim soba listimin içərisinə yağlı kağız kəsib qoydum. Sonra isə yağlı kağızın içərisinə biraz yağ əlavə etdim. Niyə? Çünki yağ əlavə etməyən zaman istər-istəməz yağlı kağızdan tam çıxmır, nə qədər yağlı olsa da. Amma qızlar, artıq bu mənim ikinci edişimdir ki, yağlı altına biraz, içinə xəmirə yağ tökmürəm. Sadəcə listin içərisinə, yağlı kağızın üzərinə biraz yağ tökürəm, duruyaq. Qəşəng onu hər tərəfinə yayıram. Sonra bütün xəmiri tökürəm içərisinə. Bişib çıxdıqdan sonra o qədər gözəl, tərtəmiz belə çıxır ki, kağızdan. Heç bir yapışma olub eləmir. Daha sonra 180 dərəcədə altı üst rejimdə, öncədən heç edilmiş sobada, belə deyimdə təxminən 3-5 dəqiqə arası bişir qızlar. Öncədən sobamızı isitdiyimiz üçün tez bişir və kim ilk dəfə bilirəm ki, heç kim ilk dəfə hazırlamır, ola bilər yeni başlayan xanımlarımız ilk dəfə hazırlasa, mütləq bir şəkildə sobanın yanında durun, çünki tez bir zamanda bişir, yandırmayız. İçlik olaraq hər dəfə fərqli-fərqli içlikdən də istifadə edirəm. Dediyim kimi, gün aşırı bişirdiyim üçün hər dəfə fərqli. Keçən dəfə bananla etmişdim, çiyələkli bananı çox xoşuma gəldi, bir daha yenidən bu cür etdim. Çiyələyin sadəcə suyundan istifadə edirəm, indi göstərəcəm sizə, üzəri bu cür olanda götürürsüz və belə deyim də, üzəri biraz qızaran kimi tez üst hissəni söndürün. Alt rejimdə pişsin. İndi sobanızın ayarına görə özünüz ayarlayacaqsınız. Amma yəni demək istədim odur ki, çox həssas xəmirdir. Tez bir zamanda bişir 3-5 dəqiqə ərzində. Daha sonra içərisinə yayda hazırladığım çiyələk mürəbbəsini suyundan əlavə etdim. Özünü yox, sadəcə suyunu. Sonra isə doğramış olduğum bananları hər tərəfinə düzürəm. Qızlar, o qədər ləzzətli olur. Ümumiyyətlə, mən ruleti heç sevmirdim.
nə satışdan aldıqlarımız, ümumiyyətlə heç ruleti satışdan almağa belə dəyməz. Bəzi ruletlər ola bilər qəşəng olsun, amma o standart 1-2 manat arasında olan ruletlər çox-çox dəhşət bir şey olur. Ancaq evdəkini də bəyənmirdim mən. Amma son vaxtlar, bilmirəm, yəqin tez-tez etdiyim üçün artıq qala bilmirəm bunsuz. Hər bir gündən bir hazırlayıram. Daha sonra qızlar qəşəng möhkəm-möhkəm bükdüm. Ruleti çox paylaşmışam kanalımda və bükdükdən sonra nə qədər çox qalsa o qədər çox ləzzətli olacaq. Yəni 1 saat, 2 saat nə qədər çox qalsa dadı o qədər ləzzətli olur və daha kif olur. Ruleti qoydum kənara ki, keçən başqa işlərimi görməyə. Daha sonra keçdim xəngəlimi hazırlamağa. Ümumiyyətlə, xəmir xörəkləri nə qədər bol hazırlansa o qədər ləzzətli olur, yəni çox hazırlansa. Mən xəmir xörəklərini çox sevirəm. Məncə düşünürəm ki, Azərbaycan xanımları da çox-çox sevir. Həm də dadlı olur, da həqiqətən ləzzətli olur. Yedikcə yemək istəyirsən, düzdür, kilo aldırsa da, ki mənim belə bir problemim yoxdur. Ancaq yenə də xəmir xörəkləri həqiqətən çox dadlı olur. İndi hansı reseptlə hazırlayıram? Sizlərlə bölüşəcəm. Təbii ki, hər xanım öz bildiyi reseptlə hazırlayır. Öz damaq dadına uyğun hazırlayır evdəkilərin. Mən də öyrəndiyim, bildiyim bu üsulla hazırlayıram. Öncədən soğanlarımı qəşəng təmizlədim. Daha sonra iki hissəyə bölüb nazik-nazik doğradım. Bütün soğanlarım bitənə qədər. Sadəcə soğança etdim qeymə ilə. Başqa içinə heç nə əlavə etmədim, heç tomatdan da istifadə. Bu dəfə tomatdan belə istifadə etmədim. Olur, bəzən tomatlı edirəm, bəzən tomatsız edirəm, yəni tomat pastası. Bu dəfə sadə halda etdim. Qızlar çox ləzzətli də oldu, yoldaşım da çox bəyəndi. Ancaq mən bunu edən zaman yoldaşım işdə idi və mənim yoldaşım evə gec gəldiyi üçün işinlə əlaqədar olaraq İndi ilərləyən vaxtlarda görəcəksiniz ki, mən xəngəlin başına nə oyun açdım. İndi o xanımlar deyəcə, olarmı, olmazmı qızlar? Bəzən istədiyimiz şey evdəki ailə üzvümüzə görə, evdəki vəziyyətə görə tamamilə dəyişə bilirik. İndi göstərəcəm sizə. Daha sonra keçdim soğanları. İlk öncə yağsız qovurdum. Qapağı bağlı şəkildə ki, orada buxarlandı və soğanlar yumuşaldı. Bu cür olan zaman soğan daha sonra daha yaxşı bir şəkildə qovrulur. Daha sonra içərisindən duru yağ tökdüm və başladım qovurmağa. Soğanlar orada qovrulana kimi mən xəmirimi artıq hazır etmişdim öncədən. Bütün işlərimə başlamamışdan öncə ilk öncə xəmiri yoğurdum. Xəmir də bildiyimiz standart un, su və duzdan ibarətdir. Bütün xəmir xörəklərində xəmir bərk olmalıdır. Ancaq təbii ki, yoğurduqdan sonra kənara qoyanda qaldığı müddət ərzində nisbətən yumuşalır. Və bacardığım qədər, çəkilişdə tam görünməmək üçün, bacardığım qədər yaymağa çalışdım. Ancaq kameranı söndürdükdən sonra daha rahat-rahat yaya bildim belə qəşəng, bol-bol. Ümumiyyətlə, mən xəmir xörəklərini çox sevirəm. Xəmir xörəkləri bişirməyi çox sevirəm. Belə xəmirli işləri çox sevirəm. Xəmir açmağı çox sevirəm. Qəşəng-qəşəng açdım qızlar xəmirimi, kündələrimi yaydım. Daha sonra nə çox qalın, nə də çox incə, normal. Daha sonra başladım doğramağa. Mən əslində xəngəli daha iri-iri sevirəm, xəngəlin yarpaqlarını. Ancaq yoldaşım çox da iri xoşlamadığı üçün mən normal etdim. Nə çox böyük, nə də çox iri etmədim.
nazikliyi də məni yetərincə qani etdi. Daha sonra bişirəcək müddətə qədər qabımın içərisinə elə bil ki sıra-sıra düzdüm və üzərinə un sərpişdirdim. Ki bişirəcəyim müddətə qədər nə qurumasın, nə də bir-birinə yapışmasın. Daha sonra soğanım qovruldu, içərisinə mal əti əlavə etdim, çəkilmiş mal əti və birlikdə onları bişirdim. Qovrulduqdan sonra içərisinə 1 stakan isti qaynar su, duz və istiot səpib qoydum, tam bişənə qədər bişdim. Suyu çəkinənə qədər, yağa düşənə qədər. Amma belə suyu çəkilməyinə çəkilməlidir, amma tamam da çəkdirməsək daha ləzzətli olur. Daha sonra suyum qaynadı, xəngəlimin suyu qaynadı, içərisində də biraz duz səpmişdim. Daha sonra yarpaqlarımı bir-bir içərisinə əlavə edərək qarışdırıram. Bilməyən xanımlar üçün içərisinə bir-bir yarpaqları əlavə etdikdən sonra bir 5-6 yarpaqdan sonra belə qəşəng-qəşəng qarışdırmaq lazımdır ki, bir-birinə yapışmasınlar. Xəmir xörəkləri çox dadlı, ləzzətlidir, eyni zamanda da çox əziyyətlidir. Vaxt gedir, zaman gedir və ən əsası da odur ki, yeyəndən sonra bütün ağırlıq gəlir və ağırlıqdan sonra heç cürə o qabları yumaq istəmirsən. Qızlar, süzdüm, süzdükdən sonra elə tökdüm, demək, qiyməmin içərisinə. İndi deyəcəksiniz, niyə belə elədiniz? Çünki hələ yoldaşım gəlməmişdik və gəlmə müddətinə qədər də vaxt var idi. O gələnə qədər də mən artıq xəmiri açsaydım, bişirsəydim çox gec olacaqdı. Ona görə öncədən hazırladım və tavamın içərisində qəşək saxladım. Çox ləzzətli də oldu. Sizə də bir nümunə olsun ki, hazır şəkildə də xəngəli hazırlayıb bu şəkildə saxlamaq olar. Daha sonra ruletimi doğradım və yığdım qabımın içərisinə. Bu qabı çox sevirəm. Bu qabla bir təhər də olsa qarışqalardan canım qutara bilir. Çox da girişə bilmirlər, amma bəzən girişdikləri də hal olub. Yenə də neyniyim day? Bunu da saxlayıram ki, imkan vermirlər də. Stolun üstünə heç nə düzmək olmur. Qabın üzərinə heç bir şey qoymaq olmur. Qızlar bir-birlərinə xəbər verirlər ki, stolda bir şeylər var, gedək hücuma. Gəlirlər, inanırsınız, elə gəlirlər ki. Ona görə onların əlindən mən heç nəyi hər yerdə bağlıya saxlayıram. Onu orada, bunu burada. Qızlar, demək, indi sizə bugünümün maskasını bölüşmək istəyirəm. Ümumiyyətlə, kanalda çox maska olmasına baxmayaraq, vloglarımda da çalışıram ki, hər vloga maska da daxil edə bilim. Çünki xanımlar görürəm ki, bunu istəyirlər. Ona görə də bugünkü maskamız kanalda olan və çox xanımların bəyənərək istifadə etdi və nəticəsində gördüyü möhtəşəm bir maskadır. Qatıq və un maskası. Qızlar, artıq mən maskamı hazır etmişəm və maskanı hazırlayandan sonra qoydum soyducuya. Çəkilişlərdə bəzən yadıma düşür, nələrsə demək, bəzən düşmür. Qızlar, maskanı hazırladıqdan sonra bir 5 dəqiqə, 3 dəqiqə qoyun soyducuda qalsın. Soyducudan çıxan hər bir üzümüzə çəkdiyimiz hər şey bizim üzümüzə daha çox effektli, daha çox gözəl effekt göstərəcək. Demək, maskamız sadəcə un və yumurtadan ibarətdir. Mən 2 çay qaşığı qatıq və bir çay qaşığı undan istifadə etdim. Mənim qatığım sulu idi. Fərqi yoxdur. İstər sulu, istərsə də qatı-qatı hansı olur olsun. Əsas odur, hazırlayın. Üzünüzün həcminə görə hazırlayın. Hazırladıqdan sonra qoydum yarım saat. Yarım saat mı? Qoydum biraz soyuducun alt gözündə gözlədi. Gördüyünüz kimi bu cür krema halında olmalıdır. Çox möhtəşəm maskadır. Qızlar, demək, ağartı məhsulları olan maskalardan çalışın, çox istifadə edin. Çünki ağartı məhsulu olan maskalar üzü çox gözəl ağardır, təmizləyir. Və xanımlardan çoxu məndən gəlib gözaltı üçün maskalar istəyir. Qızlar, maskalar ümumiyyətlə elədir ki, bütün maskalardan düzənli şəkildə istifadə etsəz,
Siz nəticəni görəcəksiniz və kanalımda olan çox maskalardan göz altına da istifadə edə bilərsiniz. Mən öz təcrübəmə əsasən düşünürəm ki, göz altı, yanaq, üz fərqi yoxdur. Üzün ümumi belədiyində həcminə bütün maskanı hər tərəfinə çəksəz, eyni nəticəni əldə edə bilərsiniz. Hardasa maska kanallarında sənin göz altı üçün, yanaq üçün olur, ola bilər. Amma sizi inandırım ki, mən bütün maskalardan öz evimdə, özüm hazırladığım maskalardan göz altına qədər çəkmişəm və nəticə məni çox-çox qani edib. Qatıl və un maskası üzünüzün rəngini açacaq, gözəlləşdirəcək, dərinizin alt təbəqəsini qidalandıracaq. Ölü hüceyrələri məhv edib yeni yaranmaq istəyən hüceyrələrin daha canlanmasına, daha vitaminli canlanmasına, vitaminli yaranmasına çox-çox kömək edəcək. Bu da üz dərinizin həm yumuşalmasına, həm rənginizin açılmasına, həm üzünüzün gözəlləşməsinə səbəb olacaq. Eyni zamanda bir maskanı bir dəfə istifadə etmək olmaz. Düzənli bir şəkildə bir ay, mən təzə-təzə başlayanda bir ay dayanmadan səbrimi saxlayaraq etdim və nəticə o qədər möhtəşəm oldu ki, daha sonra düzənli şəkildə istifadə etdim. Yəni, maska da istifadə etdiniz. Düşünməyin ki, bunu etmişəmsə, püsü, daha bunun nəticəsini görəcəm. Düzənli şəkildə və çeşitli xanımlar soruşur. Çeşitli-çeşitli maskalardan istifadə edin, qızlar. Bugün həftə içərisində 3 cür maskadan istifadə edin və hər biri də fərqli olsun. Misal üçün, birinci gün qatıq un istifadə etsinizsə, ikinci gün yumurta və un istifadə edin, üçüncü gün yulaf maskası istifadə edin. Yəni, nə qədər çox fərqli maskalardan istifadə etsəz, üz dəriniz o qədər qidalanacaq və nəticəni çox görəcəksiniz. Sadəcə bu məsələdə səbir lazımdır. Bir də onu demək istəyirəm ki, yenə suallarınız olsa cavablandıracağım inşallah. Videomu sonlandırmaq istəyirəm. Niyə? Qorxuram. Çünki mənə yazan xanım iki yerə bölünür də. Xanımlardan çoxu yazır ki, çox xoşuma gəlir danışığınız. Nə qədər uzun danışsanız o qədər qulağa salam, asaram. Amma bəzən xanımlar da gəlir yazır ki, hər şey yaxşıdır, qaydasındadır. Ancaq biraz az danışsanız yaxşı olar. Qızlar, mən boş boğaz deyiləm. Yəni, danışanda yerli yersiz danışmıram. Öz danışığımı da sevirəm. Yəni, özümdən asılı deyil danışmaq, həqiqətən. Yəni, mən nə qəsdən videonu uzatmaq üçün, video uzun olsun, videonun uzun olmağının mənə bir xeyri varsa, bir ziyanı var, niyə gec yüklənir. Ona görə də heç özümdən asılı deyil, amma inşallah bacarsam, görsünüz, yenə də gedir, uzanır sevdir. İnşallah bacarsam, bundan sonra az danışmağa çalışacaq, bütün gün də evdə oluram deyək. Danışmağa adam yoxdur. Mən də kameranı açan kimi başlayıram danışmağa. Allahımdan çox danışan bir insan. Kamerada açılan kimi vabşi. Gördüyünüz kimi burada da mənim qarışqam gəzir. Evimin olmazsa olmazı. Mənim ürəyim, canım, qarışqalarım. Vloglarımda qızlar görürlər, gülürlər. Mən neyin yiyə bilərəm? Baxın, baxın, gedir. Hara gedirsən, biabr eləm səndən oşu cəmahada. Özləri üçün inanırsınız, evi nə qədər təmiz saxlayım. Dünən rulet pişirmişdim, qabıma qoymuşdum ki, göstərim sizə. Baxın, bu qabımda güya saxladım ki, çünki neçə müddətdir bunda şirniyyatlarımı rahat saxlayam, kip bağlanır. Firmirlər, inanırsınız, dünən gül kimi ruleti bişirmişəm, yığmışam bunun içərisinə. Qapağını bağlamışam. Səhər durdum ki, ay Allah, neçə dənə içərisinə qarışqalar girib. İndi, yəni, qızlarla bunların öhdəsindən gələ bilmirəm. Amma belə deyim, çox sevdiyim üçün də yazdığım deyə, baba, gəzir mənim üçün ziyanı yoxdur. Ona görə görəndə cücə deyimin, onlar cücə deyil. Bizim evimizin qarışqalarda bütün yazı yayı bir yerdə keçirir. Nəysə, qızlar. Demək, maskamızı üzünü hazırladıq, üzümüzə çəkdik. Həftədə 2-3 dəfə rahat-rahat istifadə edə bilərsiniz. Heç bir allergiyanız yoxdursa, qatığa ona qarşı rahat-rahat istifadə edin. Üzünüzə çəkirsiniz, yarım saat üzünüzdən saxlayırsınız. Daha sonra gedib soyuq su ilə bol-bol yuyursunuz. Yuduqdan sonra güzgüyə baxırsınız ki, nə, olmuşsuz dünya gözəl. O qədər gözəl, o qədər gözəl. Uzatmayacağım söhbəti, tək sözlə
Uşu qorxuram. Möhtəşəm bir maskadır. Daha sonra mütləq bir şəkildə nəmləndirici çəkirsiniz. Mən bugün çəkəcəyim nəmləndirici Nivea'nın Stop nəmləndiricisidir. Qızlar, üzərində 1-2 rus dilində yazılar var. Amma mən rus dilini tam bilmədiyim üçün ona görə yalandan uydurmaq istəmirəm. Qablaşdırmasını Nivea istifadə etdiyim üçün çox sevdiyim bir krem markasıdır və qablaşdırmasını çox sevdiyim üçün də bundan da almışdım. Qızlar, rəngi ağappaqdır, qar kimi və çox gözəl üz yumşaldır, pambıq kimi edir. Qiyməti tam yadımda deyil, amma səhv etmirəmsə 5 manat civarına qədər idi, bəlkə də hələ biraz az və bu qablaşdırmaların kiçikdən orta və böyünə qədər var. Mən üzümə kremli maskamı çəkib yuyub, daha sonra kremli çəkəcəm, siz də eyni qayda ilə edin. Və bütün maskalar, toniklər, pilinglərdən sonra mütləq bir şəkildə əlinizin altında hansı nəmləndirici krem varsa mütləq bir şəkildə ondan istifadə edin. Əgər hər hansı bir sualınız olsa yorumlarda yazın. Eyni zamanda əsas olan bir şey var. Maska üzünüzə çəkdiyiniz zaman üzünüzdə qızartılar, balaca kiçik nöqtəciklər, daha sonra qaşınma hissi. Bunlar çox-çox normaldır, heç bir narahatçılığa əsas yoxdur. Kremi, maskanı çəkib yuduqdan sonra kremi çəkirsiniz və 5-10 dəqiqə içərisində o istər göynəmə, istər qızartılar, istər xırda səpiciklər, onlar hamısı keçib gedəcək. Sadəcə biraz məntiqlə düşünəndə bunların olmağı normaldır. Çünki üzümüzə bu cür mayələr çəkirik və üzü dərimizlə bu maskalar reaksiyaya girir. Qızlar, inşallah vlogum sizlər üçün çox maraqlı olar və maskam da sizlər üçün çox faydalı olar. Bu maska kanalında çox rəğbət görən maskalarından biridir. Yenidən paylaşmaq istədim. Çalışın, ağartı məhsulları ilə hazırlanan maskalara çox-çox önəm verin. Süd, qatıq, xama, simetan, sonra kəsmik, hər bir şeylər. Bol-bol maskalar edin, gözəlləşək qızlar. İnşallah növbəti vloglarımda görüşənə qədər özünüzə yaxşı baxın, hələlik.